Ermənistan öz siyasi təxribatlarına davam etdirir. Və regionda bununla sülhün eləcə də təhlükəsizliyi pozur. Humanitar yüklər adı altında kamyonların Azərbaycanla sərhədə gətirilməsi ölkəmizin icazəsi olmadan baş vermişdir. Eyni zamanda Ermənistanda akreditasiyadan keçmiş səfirlərin və Avropa İttifaqının mülki misyanın bu tamaşada iştirakçı olması ona dəlalət edir ki, Ermənistan bu təxribatı geniş və detallı şəkildə düşünmüşdü. Xüsusilə vurğulamaq lazımdır ki, Azərbaycan burada öz prinsipiallığını nümayiş etdirdi və ilkin dövrlərdə Ermənistan təbliğatını tutarlı arqumentlərlə beynəlxalq hüquqa söykənən mövqeyi ilə ifşa etmiş oldu. Azərbaycanın məqsədi ölkəmizin ərazisindən, bizim konstitusiyamıza, qanunvericiliyimizə və yurisdikiyamıza uyğun olaraq Ağdam-Xankəndi marşrutu üzrə humanitar yüklərin daşınmasıdır. Ermənistan isə bunda israr edir ki, öz ölkəsindən Laçın yolu vasitəsilə bizim sərhədçilərimizin göz bağlaması ilə Xankəndiyə yüklər daşayacaqdır. Və bunu reallaşdıra bilməyəcəyi təqdirdə ölkəmizə qarşı geniş kampaniyanı bir qədər də inçaf verəltdirəcəkdir. Eyni zamanda Qaraqaycıq rayonunda olan Rusiya sülmərəmlərini də Ermənistan bununla diskreditasiya edir. Çünki Xankənddə müxtəlif yuruşların, nümayişlərin təşkil olunması üçün avtobuslar ayrılmışdı və bu avtobusları müşahidə etmək üçün sülmərəmlərə müraciət olundu. Sülmərəmlər də bu müraciətdən imtina etdilər və görüşdə bir ə, təxribat parçası olmaqdan ə, imtina arzəsi ilə çıxış etdilər. Və belə görünür ki, Azərbaycan müxtəlif ə, təxribatlar törədən dövlətə qarşı artıq sülh və təhlükəsizlik, dövlətlərarası münasibətlərin izahlanması Ə, diplomatik raundlarına da bir qədər şübhəli yanaşır. Eyni zamanda ə, Azərbaycanın xarici işlər naziri Ceyhun Bayramov ə, Türkiyədə səfərdə oldu. Səfər çərçivəsində Türkiyənin başliyi bakanı Hakan Fidan və Cumhurbaşkanı Recep Tayyip Erdoğanla önəmli görüşlər keçirdi. Bütün bunlar Türkiyə və Azərbaycan arasında olan ilişkilərin ən yüksək səviyyədə olduğunun nümayəş etdirir və Türk Azərbaycan işbirliyi, güc birliyi və ə, hərbi müttəfiqliyi artıq hamı üçün bir nümunədir. Bu şərh bəyanatı bizim münasibətlərimizi keyfiyyət cə yeni bir səviyyəyə qaldırıb və əgər Ermənistan revanşist ideologiyaya sadiq olaraq bu cür təxribatlarını davam etdirəcəksə, Türkiyə və Azərbaycan qardaşlığı, dostluğu buna bir adekvat cavab da verə bilər. Yaxşı olar ki, Ermənistan sülh və danışıqlar yolu ilə ə, diplomatik yollarla üzərinə götürdüyü öhdəlikləri yerinə yetirsin. Zəngəzur koridorunun açılması böyük bir coğrafiyada iqtisadi inkişafı təşviq eləyəcəkdir, iqtisadi inkişafı stimullaşdıracaqdır və ə, eyni zamanda nəzərə almaq lazımdır ki, Ağustos sonunda Erdoğan'la Putin arasında da mühim görüş geçirilecek. Hiç şüphesiz ki bu görüşte de Zengazur koridorunun açılması müzakirə olunacaq. Düşünürüm ki bütün bu görüşler, temaslar, diplomatik e, seferler hem de regionun inkişafına xidmət edəcək. Burası dijital. Takip edin. Gündeme dair her şeyden haberiniz olsun.